بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد. İnsanın imanını qaldıran əməllərdən biri də Allah üçün sədəqə verməkdir. Allah üçün sədəqə vermək imkansız insanların əlini tutmaqdır. Peyğəmbər s.ə.və bəzi sahabələr sədəqə verə bilməyəcəyini, kasıb olduqlarını şikayət edir və Peyğəmbər s.ə.v də onlara buyurur ki, bunu əvəz edən zikirlər var. Yəni, Subhanallah, Elhamdülillah, Və la ilahə illallah, Allahu Əkbar və s. kimi zikirlər də qardaşlar, kimlər imkanı yoxdursa belə zikirlərlə dillərini məşğul etməlidir, onlar üçün faydalıdır. Və həmçinin Rasulullah sallallahu aleyhi ve sellem buyurur, təbəssümuka li vəcihi əxikə sadəqə. Bir müsəlman qardaşın üzünə təbəssüm etməyin, onu belə deyək, təbəssümünə səbəb olmağın özü sədəqədir. Ona görə müsəlman müsəlmanla görüşəndə daimi şəkildə xoş sifətlə görüşməyə çalışmalıdır və gözəl söz deməyin özü. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, gözəl söz sədəqədir və həmçinin sədəqə, mal, pul, belə şeylərlə də olur imkansızlara verərkən. Burada önəmli olan odur ki, müsəlman həris olmalıdır sədəqə verərkən, gizli eləsin bu işi. Gizli eləsin, çünki insana ən çox fayda verən əməl Allah üçün gizli etdikləri əməllərdir. Şeytan daima çalışır ki, sən etdiyin şeyi insanların gözünün qabağında edəsən ki, sənə nə desinlər? Sənə desinlər ki, maşallah, tabarakallah, buna əl açıq adamdır, buna cömert adamdır və s. kimi sənə riyakarlıq, səni riyaya salmaq istəyir, səndən riyakar olmağını istəyir. Ona görə müsəlman çalışmalıdır ki, xüsusən də sədəqə qismini gizlin versin. Peyğəmbər sallallahu aleyhi ve sellem səhih hədisdə buyurur ki, qiyamət günü heç bir yerdə kölgə olmayan bir yerdə Allah Azza ve Celle'nin ərşinin kölgəsi olacaq. Sadəcə orada o kölgənin altında 7 toplum insan olacaq. Onlar qiyamət gündə olan istinin vahiməsindən, şiddətindən orada xilas olacaqlar. O qruplardan biri də odur ki, onlar ki, sağ əlləri sədəqə verəni, sol əlləri bilməzlər. Bəzi adamlar var, subhanallah, sədəqə verəndə çalışır ki, kiməsə cəmaatin içində versin. Həmçin cəmaatin içində verəndə o götürən adamın hətta ehtiyacı olsa belə, sən o insanı rüsva eləyirsən, sən o insanı rəzil eləyirsən. Yəni, o insanın minnət eləyən kimi, cəmaatin içində özünü göstərən kimi, bax, belə ehtimallar olduğuna görə gərək gizlin verməyə çalışırsan. Hətta sağ əl verəni sol əl bilmir. Yəni, bu kinayə deyirlər buna. Ona ifadə edir ki, nə qədər bacarırsansa Allah üçün bir adama yardım eləyəndə gizli şəkildə etməyə çalışmalısan. Və bu şəkildə olanda insanın ahirəti üçün və dünyası üçün daha xeyirli olur. Allah Azza ve Celle bizləri ixlaslı qullarından etsin. Sallallahu aleyhi ve sellem, mübarik ələ nəbiyyə Muhammed və alə əlihi və sahbihi əcməin.